Birimiz yuxudan oyanmışıq və şükür ki oyanmışıq yuxudan. Özü bugün çox qeyri-adi bir gündür. Baxın, 4-cü gündür, ayın 4-üdür, 2024-cü ildir. Çox özəl bir gündür. Təbii ki, bugün də arzularımız olmalıdır. Hər birimizin düz yuxudan oyananda onsuz da arzularımız var. Çünki dualar edirik, insanlara yaxşılıq edirik. Amma ürəyinizdə hansısa bir niyyətiniz varsa, arzunuz varsa, istəyiniz varsa, amin deyək və niyyət edək bugünkü günü. Hər birimizin arzusu hasil olsun. Bütün xəstələrimizə Allahdan şəfa diləyirəm. Hər birinizi Allah Taala xətabaladan qorusun deyirəm. Gözəl gündə yalnız dualar edə bilərik. Hə, İndi isə əzizlərimiz sabah-sabah nə edək? Təbii ki, musiqini istəyirik. Hər birimiz yuxudan oyanan kimi deyir, bir gözəl musiqi işidək, bir ruhumuz dincəlsin bu əziz gündə. Odur ki, mən istərdim ki, Respublikanın əməkdar artisti Təhmiraz müəllim Şirinovu dəvət edin bura studiyamıza. Necəsiniz? Allah sizə dəyməsin. Amin cümləmiz. Bu oruçlu bayramı gəlir. Aha. Bayramlar günüdür bu Mart ayında. Ən gözəl gündə ayrılırıq. Ən gözəl gündür. Allah ayrılıq olmasın, yaxşı cəhətdən ayrılaq. Hə, Ramazan ayından ayrılırıq amma. Bəli, Allah sizə də can sağlığı versin. Amin, cümləmizə. Bütün əməkdaşlarınıza öz bugünkü sabahlı günlər arzulayıram, xeyirli günlər arzulayıram. Amin, amin deyək. Yəni, nə deyim, bu mənim, həmişə demişəm, bu mənim doğma kanalımdır. Bəli. Bu kanaldan başqa mən kanallar tanıyıram və yalnızca getmirəm. Getmirəm. Ara sıra lazımdır dəyişiklik. Bura mənə səs səda gələn kimi... Mən oradayam. Çox gözəl. Təşəkkür edirəm. Bir daha oruç tutanların bayramını təbrik edirəm. Amin. Allah qəbul eləsin. Bir neçə gün qalıb oruçluq bayramına. Ona görə ən əziz bayramlardan biridir bu oruçluq bayramı. Bəli, amma... Həm təmizlik bayramıdır, həm necə deyim, yeməklərdə az yeyirsən. Biraz da bədənə istəyir. Əksinə görsən, insanlar elə iftarda elə yeyirlər ki, deyir, amma biraz yavaş yeyin də. Yavaş yox, az yeyin. Az yeyin, elə yeyirlər, çox elə yeyir, eləsə ki, sağlamlığını düşünənlərsə az yeyir. Çox sağ olun, təşəkkür edirəm. Gözəl sözlərinizə görə, gözəl fikirlərinizə görə mən də sizə minnətdarlığımı bildirəm. Xoş gəlmişsiniz, buyurun, əyləşin. Hə, əzlərimiz və bizim digər studiyamızın iki qonağımız var, yəni aşbazımız da gəlib, çox gözəl müəllim, Altay müəllimlə bərabər olacaq. Elə sər-sər deyirəm, qoy keçim onun yanına, görüm nə hazırlayır, sonra digər qonağımızı dəvət edəcəm studiyamıza. Hə, sabahınız xeyir olsun, necəsiz, xoş gördük, bu gözəl gündə, bu əziz gündə bir məhəbbətlə görüşək. Necəsiz, Altay müəllim? Yaxşı, yaxşı. Bugün biz sabah-sabah yuxudan oyanan kimi, təbii ki, çoxlarımız səhura oyanırıq. Və istəyirik ki, yüngül, tez hazırlanan və gün ərzində bizə narahat etməyən nəsə hazırlayaq ki, onu da yeyəndən sonra özümüzü gümrah hiss edək. Və bugün siz nə məsləhət görürsünüz, nə hazırlayaq ki? Bugün inşallah toyuq filəsindən, tərəvəzli toyuq filəsi, belə deyək də, fakitos hazırlayacaq. Qonaqlarımız da dadına baxarlar. Böyük məmuniyyətlə. Çox gözəl. Altay müəllim, necə oldu, bax, sizin məhz aşbazlıq sənətinə meyliniz oldu? Necə oldu, bax, necə maraq yarandı? Gözdür, bax, onu da deyim ki, mən bunu etiraf edə bilərəm ki, bəylərimizin əlinin dadı çox gözəl olur. Bəli. Yəni, bir çox xanımlara baxan, deyir, əlimin dadı. O başqa bir şeydir, amma mən bildiyim qədər kişilərin əlinin dadı, duzu var. Doğru. Nəsə hazırlayan çox dadlı olur. Adi bir yumurta yağasasın, o da dadlı, ləziz olur. Doğru. Bax, sizdə necə oldu maraq yarandı ki, məhz aşbaz olmağa? Uşaqlıqdan həvəs var idi. Gələ-gələ də... Getdikcə də maraqınız artdı. Maraq artdı. Çoxları deyir ki, yox, mən evdə hazırlanmıram. Bəs evdə xanımınıza kömək edirsiniz, yoxsa... Yox. Xanım-xanımda işin görsün. Yox, kabab olanda hə, pişirirəm, ancaq belə... Digər yeməklərdən, salatdan. Məsələn, bugün evinizə qonaq gəlir. Biz bütün televiziyamız gəlmişik sizin evinizdə, yaradıcı heyətimizdə bir qonaq gəlmişik. Onda necə?
Ancaq kebab edirsiniz. Kebab işlərisiniz. Bəli, bəli. Kebab işləri. Onun tezinə gələcək. Haradan gəlmişik? İnşallah Şamaxıdan. Şamaxıdan. Bəli, Şamaxıdan. Səhər tezdən oyanıb bizim proqramımıza. Ha? Bizim qonağımız nə dedi? Həyəcanlandı. O biraz deyəcək, səbəbini deyəcək. Demək, bizim bir sualımız var. Səhər-səhər deməli tamaşaçılarınız bilir ki, mətbəximizdə mətbəxə. Hə, mətbəxə aid sualımız var. Gəlin, davam edək. Demək, hörmətli tamaşaçılar, mən istərdim ki, bizim dəyərli tamaşaçılarımız. Hə, demək, səhər-səhər yuxudan oyananda hər birimizi maraqlandırır ki, görəsən, yəni necə şirniyyat edək ki, dadlı olsun, ləziz olsun. Və bugünkü proqramımızda iki sualım belədir. Napoleon tortunun xəmirinin hazırlanması zamanı nə etmək lazımdır ki, xəmir yumuşaq alınsın? Bax, bu sualımızı düzgün cavablandıran Ayel Şinyat evindən 20 manatlıq hədiyə kuponu əldə edəcək. Odur ki, yəni mən hədiyə alacağım o insan, amma düzgün cavab verilsin və birinci yazılsın. Kim bizim sualımızı düzgün cavablandırsa, bizdən hədiyə əldə edəcək. Yəni, Ayel Şinyat evindən 20 manatlıq hədiyə kuponu əldə edəcək. Bilirsinizsə, deməyin. Demirəm. Sonra deyərik də. Hə, demək, biz hazırlaşırıq. Siz də, deməli, hazırlayın. Bir daha ərzaqlar haqqında məlumat verin, nə edəcəksiniz. Sonra keçək, digər qonağımızı dəvət edək. Buyurun. Toyuq filəsi vuracam. Toyuq filəsi. Sonra rəngli biberlər vuracam, aha, soğan vuracam, göbələk vuracam. Və axırda xama vuracam. Xama. Deməli, çox tez hazırlanan və özünü rahat hiss edən səhurda hazırlaya bilərlər. Rahat bir yemək. Bəli. Rahat bir yemək. Bir də nə sualım var? Altın mənim, ailənizdə var mı, məsələn, aşbaz bəylər olsun ya qohumlarınızda? Babam bəli, aşbaz. Babanız olub. Babam. Aa, deməli, genindən keçib də sizə. Bəli. Deyir, kişilərin ürəyini yol hardan keçir? Ürəyindən. Yox. Ürəyindən. Harasına? Ürəyindən. Kişilərin mədəsinə? Yol ürəyinə keçir. Müəllim demək istəmir, aşbazdır axı. Hə, demək ki, çox düzgün vurğulayırsınız. Əslində qalsam, kişilərin ürəyinə yol yeməkdən keçir, hə? Mədəsindən. Allah hamınızı qorusun. Bəli, Allah bütün evlərdə həmişə ruzi bərəkət etsin. Ruzi bərəkətiniz bol olsun ki, belə bişirəs Allahın verdiyi bu gözəl, ləziz yeməklərdən hazırlayın. Hə, ekranda görürsünüz, Ayel Şirniyyat evində də əzizlərimiz şirniyyatlar sifariş edə bilərsiniz. Çünki çox gözəl, ləziz şirniyyatlar var. Qoğal, çörək də hətta bişirirlər. Ondan əlavə, bugün çoxlarımız qida rasionunda qara çörəyə daha çox meyil edirik. Qara çörəkdir, şəkər buradır, paxlavadır, badam buradır, sonra kətələrdir, çox gözəl şirniyyatlardır. Ekrana nömrəni görürsünüz, elə bu sabah proqramının adına, bax bu anla yazın, zəng vurun, istədiyiniz şirniyyatları əldə edə bilərsiniz. Odur ki, siz zəng vurun, Ayel Şirniyyat evindən də sizin istədiyiniz sifarişlər qəbul olunacaq. İndi isə biz nə edirik? Mən sizdən hələ ki ayrılıram, yəni digər bizim qonağımız var, onu da dəvət edirəm studiyamıza. Siz burada buyurun, hazırlayın, həm musiqi eşidəcəksiniz, həm poeziya söykənəcək, səhər-səhər zövq alacaqsınız. Hə. Yuxudan oymaq probleminiz yoxdur da sizin yox, yəqin yox, ki. Yox, yox. Əhvalınız yaxşıdır. Şükür. Yuxulu deyilik. Yox, yox. Əsas odur. Hər şey normaldır. Hər şey normal, lap yaxşı. Onda siz hazırlayın, mən isə keçim studiyamıza və bizim digər qonağımızı dəvət edim studiya. Buyurun, həm, buyurun. Hə, əzizlərimiz, bir daha sabahınız xeyir olsun, gününüz, ovqatınız gözəl olsun. Təbii ki, səhər-səhər yuxudan oyanmışıq, istəyirik gözəl musiqə eşidək, poeziya söykənək. O da ki, çox sevdiyim, çox gözəl bir xanımı dəvət etmişəm səhər-səhər. Üzündə nur var da, nur. Hər bir insanın əməli gözəl olmalıdır ki, Allah ona nur versin. O da ki, gözəl şairəmiz Zöhrə xanım Xəlili bugün bizimlə olacaq. Xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Necəsiz? Hər dəfə də fərqli görürəm sizi. Necəsiz, ay Zöhrə xanım? Gəlin bir səhər-səhər bizi izləyənləri salamlayaq. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Xoş gördük. Gününüz, zövqatınız gözəl keçsin inşallah. Mətbəxtə aşbaşımızı da Altay müəllimə də salamlayıram. Şamaxı elindən olmağı da bir başqa aləm oldu. Nə oldu orada həyəcanlandı? Nə baş verdi həyəcanlandı? Mən Şamaxılılarla qohum oluram. Hə, artıq qohum olmuşam da, oğlum nişanlıdır inşallah. Toy da vaxtı, toy. Toy ayın 25-i.
Bu ayın 25-i. Aprelin 25-i. Düz mənim ad günümə salmışsan toyuva. Nə gözəl. Aprel 25-i mənim doğum günüm. Orada qeyd eləyərik zərəl. Orada qeyd eləyərik inşallah. Çox gözəl günə təsadüf edir. Gözəl gününüz olsun. Allah xoşbəxt eləsin. Çox sağ olun. Tamaşaçılarınızı salamlayıram. Var olun. Allah balalarınızı xoşbəxt eləsin. Amin. Allah hər kəsin qapısına xeyir iş qismət eləsin. Bütün valideynləri övladlarından sevinməyi arzulayıram. Əlbəttə, düzdür. Bu əziz gündə bugün özdə elə bir gündür ki, bugün bir də olmayacaq da. Nəyə görə deyirəm ki? Bəli, 4-cü ay 2024-cü il. Həftənin 4-cü günü. Həftənin 4-cü günü. Nə gözəl tarixdir, nə gözəl gündür. Çox gözəl tarixdir və dünən sosial şəbəkələrdə birində izlədim ki, bugün, məhz bugün, bir ağ vərəq götürürsüz. Aha. Ağ vərəqin hər 4-cündə bir ulduz şəkili çəkirsiz. Aha. Və ürəyindən keçən hansı ki arzun varsa, onları olmuş kimi yazırsan ki, bu olub da yəni. Aha. Onu qatdif qoyursan ya kaşloka, ya nə bilim evdə bir həyata yerə. Həyata keçir, ritual deyirlər də bunu, həyata keçir. Siz inanırsınız, etdiniz mən mi? Mən etməmişəm, amma inatçılara inanıram. Amma məsləhət görürsünüz. Məsləhət görürəm, inatçılara inanıram, çünki dədə-babadan gəlib bu inatçılarımız. Nənələrimiz həmişə deyirdi bu şey. Bəli, təsadüfi deyir ki, misal üçün, bizlərdə axır çərşənbədə, aha, qapı pustularımız var idi, üzü falımız var idi, misal üçün su falı var idi. Bunların hamısı uşaqlıqdan bəri görə-görə gəlmiş, inancılardır və həyata da keçibdi. O yüzden buna da inandım. İnandınız, çox gözəl. Onu da həyata keçirmək lazımdır. Çox gözəl. Buyurun, əyləşin Zöhrə xanım. Təşəkkür. Bir daha sabahınız xeyir olsun, gününüz, ovqatınız gözəl olsun. Hə, Zöhrə xanım, bugün doğrudan da tarixi bir gündür, ən gözəl gündür. Yəni, nə gözəl günə də təsadüf edib. Amma bugün də bir də olmayacaq. Allah hər kəsin niyyətini, arzusunu versin bu gözəl gündə. Hamıya arzu edirəm. Və SMS-lərimiz var, zəng vuranlar var, səhər-səhər. Hə, xeyirli olsun, bəli. Salam, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Təhmiraz müəllim, sizi salamladılar. Yenə xanəndəyə Allah can sağlığı arzulayıram. Təhmiraz müəllimlə doğrudan çox gözəl insandır. Sizin və aparıcı olmağınız hər birinizə xoş gəlir. Seyid Ağa Seyid, Sadiq Biləsuvardan yazılır. Çox sağ olun, gözəl fikirlər, gözəl düşüncələrinizə görə. Zöhrə xanım, sizi də salamladılar, minnətdaram hər birinizə. Təbriklərinizi yazın və yeri gəlmişkən mənim bir təbrikim var, sonra deyirəm, birdən yadımdan çıxar. Bizim dəyərli aktrisamız, çox gözəl, ziyalı xanımımız, Zülfiyə xanımın bugün evladı Ayşənin, deməli, nikah günləridir. Ayşə və Mirislamın nikah günləridir və mən onları təbrik edirəm, hər ikisini xoşbəxt olsunlar. Zülfiyə xanım, gözünüz aydın olsun. Olsun, Allah bəxtəvər eləsin. Təbii ki, hər bir ana evladını böyüdür ki, onu xoş gününü görsün. Bütün valideynlərə bu əziz gündə yalnız və yalnız onu arzulayıram. Çünki biz özümüz üçün yox, evladlarımız üçün yaşanmışıq. Bəzən unuduruq özümüzü, amma onları düşünmüşük. Allah hər bir ailəyə, bax, belə gözəl, sevincli günlər nəsib eləsin. O cümlədən də Zülfiyə xanımı Ayşə və Mirislamın nikah günlərini təbrik edirəm. Bir daha xoşbəxtlik arzu edirəm. Hə, mən tamaşaçılarımızdan bir daha xahiş edirəm, zəng vurmayın, amma bugünkü yəni sualımla bərabər zəng vura bilərsiniz. Studiyamız olan, məxsus olan nömrəmiz aktivdir. 648-08-47 nömrəsində zəng vurun. Kim bizim birinci, yəni cavab versə, düzgün cavab versə sualımıza bizdən yəni hədiyə əldə edəcək. Odur ki, siz zəng vurun. Hə, indi isə mən bizim dəyərli qonaqlarımızla bir xoş gəldin deyirəm bir daha. Allah hər birinizi var eləsin. Bu əziz gündə, doğrudan Ramazan ayının ən gözəl günlərini yaşayırıq və çalışırıq ki, bu gündə də hər kəsə yaxşılıq edək. Çünki insanlar, qəlb qırmaq asandır. Bir sözlə, deyir, insan hər şey edə bilər. Amma, deyir, o qaşıqla yığdığın hörməti gərək çömçəklə aşırmayasan. Bu mütləqdir. Təbii, Xurama xanım. Sadəcə insan tək oruçluq aylarında savab iş görməməlidir ki, Allahın yaratdığı hər gündə savab iş görməlidir və mən bugün oruç tuturam, kiminsə qəlbinə dəyməyim, oruç tuturam, kiminsə qibətin qırmayım, düzgün bir şey deyil. Qəlb dəymək, qəlb qırmaq böyük bir günahdır. Böyük bir günahdır. Günün, ayın, həftənin hansı gününə təsadüf edirsə etsin, düzgün bir şey deyil. Qəlb qırmaq. Onun babalın sonra çox ağır ödəyirsən. Doğrudan elədi. Bir daha
orucunuz, namazınız qəbul olsun. Bayramlarınız uğurlu gəlsin. Gözəl yaz səhəridir. Könlünüz, gözünüz gülsün. Amin. Əslində doğrudan da yaz fəsli olanda insanın o bir orqanizmimizdə əhval ruhiyyə yüksəlir. Çünki təbiətlə vəhdədə olduğumuz üçün təbiət dəyişən kimi özümüzdə də dəyişiklik baş verir. Ruhumuz gözəlləşir, yaşıllıq görürük, gözəllik görürük. Hətta geyimimizi belə istəyirik ki, gözəl abu havada, gözəl rənglər seçək. Yəni o insanın ruhuna təsir edir. Ona görə də səhərsə yuxudan oyanan kimi hər birinizə bu həyatda yalnız və yalnız can sağlığı arz edirəm. Canımız sağlam olsa, inanın ki, o var dövlət hamısı boş şeydir. Yəni bunu təbii ki, hər birimiz sınamışıq da, görmüşük də. Ona görə də Ramazan ayının fəzilətindən yararlanaraq bir-birimizə xoş sözlər deyək. Və onu demək də bacaraq inşallah. Buyurun, Təhməz müəllim, sizin fikrinizi alaq. Mən nə deyim ki, bu yaxşı sözlər siz dediniz. Sizin də sözlərinizə mən şərik oluram. Ona görə bu Ramazan oruçluq aydı. Bu ayda heç kim hamı bir-birinə küsürü qalmamalıdır. Ondan sonra bayramlarda bizim ən gözəl bayramlarımızdan da biri bu oruçluq bayramıdır. Xanımı da bayaqlarım gəldi, görüşdük, çox sağ olsun ki. Mən də onu təbrik edirəm ki, bu yaxınlarda oğluna toy eləyəcək. Allah xoşbəxt eləsin, o nəvəli nəticəli olsun. Nə deyim ay Xuraman? Çox düzgün vurğuladınız, amma əslində oruçluğun, orucun qəbul olunması üçün biz elə düşünməyək ki, mən bugün ac qaldım, susuz qaldım, mənim orucum qəbul olundu. Belə deyil. Yəni oruçluqda o qədər yəni anlar var ki, yəni oruç tutanlar məsəl üçün insanlara mərhəmətli olmalıdır. Bundan əlavə nizam intizamlı olmalıdır, yaxşı işlər görməlidir, xəstələri ziyarət etməlidir. Yəni əsas şərtlərdən biri də budur. Düzdür, bəzilərimizin səhhətində imkan yoxdur oruç tuta bilsin. Bu demək deyil ki, mən orqanizmimi məcbur etməliyəm ki, yox sən oruç tutmasın. Bu da belə deyil, amma hər birimiz sağlamlığımızı düşünürük. Əməllərimiz düz olsun. Bəli, əlbəttə ki. Əməllərin düz olsun. İnsan əməli ilə sayılır, seçilir Xuraman xanım. Bir misal var, deyir, geyimi ilə qarşılayıb, ağlı ilə yola salırlar. Amma bəli, amma ki hesabatı verəndə əməllərinin hesabatını verir və hər axşam özümüzə bir, hesabat veririk. Təbii ki, bir yerinə girəndə, bir yorğanı başına çəkəndə hesabat verirsən, mən neynədim, nə iş gördüm, harda savab iş gördüm. Yəni çalışaq o dünyaya gedəndə əlimiz dolu gedək. Xoş əməllərimizlə. Bəli, xoş əməllərimizlə. Mən sizdən razıyam. Çünki çox vaxtda insan, bəzən biz beləyik də indi. Düşünürük ki, yəni elə həyatımız davam edəcək. Bilmirik sabah başımıza nə iş gələcək. Bugün mən buradayam, 2 saatdan sonra bilmirəm nə olacaq. Heç kim bilmir. Yəni ömürdən sığortalanmamışıq. Hər şeyin sığortası var, ömrün yoxdur. Ona görə də biz gərək elə əməllər edək ki, deyir o Allahın hüzuruna gedəndə alın açıq uzaq olaq. Yəni, ona görə deyirlər ki, bugünün işi sabaha saxlamaq. Yəni bacarırsansa bugün gör o işi. Bugün üçün yaşa. Dünən dünəndə qaldı, sabaha da bilmək olmur. Doğrudur, mən sizlə razıyam. Hər birimiz yaxşı əməlləri də insanları sevindirək, xoş sözləri deməyə bacaraq, savab əməllər görək. Mütləqdir bu hər birimiz üçün. Çünki bir daha söylədi, gözəl fikir söylədiniz ki, bu dünyadan heç kim var dövlət aparmır. Yalnız yaxşı əməllərini. Bəli, elə biz bunu düşünərək keçirik reklama, daha sonra buradayıq. Hə, əzlərimiz, proqramımız davam edir. Bir daha sabahınız xeyir olsun, gününüz, ovqatınız gözəl olsun. Mətbəxdəyik və Altay müəllim görək nə hazırdır. Altay müəllim, biraz qısaca da olsa məlumat ver və ola bilər ki, yeni qoşulanlar var. Buyurun. Filemizi indi soğanla qovururam. Aha. Soğanla qovururam filemizi. Sonra tərəvəzlərini vuracam və ən axırda keçiblə hamasını vuracaq. Aha. Altay müəllim, bax hansı məsələn çox vaxt aşbazlarımız yemək hazırlayarkən ya şeir deyir, ya musiqi öz üçün üzümüzüm eləyir. Yox, mən deyə də şey. Yoxdur. Nə musiqi? Yox. Bəs kimləri dinləyirsiz ən çox? Nə bütün müğənnilər hamısı. Hı. Neçə evladınız var? 3. Bəs o uşaqların sizə kimi belə nəsə yemək pişirməyə marağı var mı? Bəli, oğlum pişirir, bəli. Aha, artıq düşünürsən ki, oğlun da aşbaz ola bilər. Bəli, oxuyub da kulinariyanı. Hə, oxuyur artıq. Nə gözəl. Yox, oxuyub qurtarıbıcı. Bitirib artıq. Bir gün oğlunla gələrsiniz. İnşallah. Ata bala hazırlasınlar. Görək ata oğlunun pişirdiyi yemək nə qiymət verəcək, neçə qiymət verəcək. İnşallah, inşallah. Aha.
En çok hazır yemeği daha, mesela bilirsiniz ki, çok güzel, yoksa ümumiyyətlə her şey çok lezzet hazırlayır. Hamısın, hamısın. Aşbaz gerek bütün yemeklerden başa çıkar. Tavya ne assan onu pişirmeyi bacarasın. Yok, bir şey de var ki, ben çok vaxta öyle bir şeyler var ki, onlar gizlədirlər. Müəllimler demirler, bir sir saxlayır. Bəli, o bütün... belə deyək də, bütün sənətin hamısında var. Hamısında vardı. Neyse, öyrətmirlər, biraz saxlayırlar. Kimsə neyse, kiməsə istəmir ki, öyrəyə də. Onu sirr olaraq özündə saxlayır. O hamının elə bir... Sizdə də var mı elə bir? Tələbələriniz var ümumiyyətlə? Var, var. Hazırlayırsınız. Bəli. Qızlar çox müraciət edir, yoxsa oğlanlar? Oğlanlar. Daha çox oğlanlar. Bəli. Maraqlıdır. Mən həmişə deyirəm, indiki qızlarımızın çoxu yemək hazırlaya bilmirlər. Çünki yəni düşünürlər ki, anam bişirdi, mən də yedim. Amma bəziləri var ki, hər şeyi çox gözəl bacarlar, mükəmməl bacarlar. Mən heç vaxt yadımdan çıxmır ki, o vaxtı tələbə vaxtıydıq. Deməli, yemək bişirmək, hazırlamaq eləyəndə heç kim heç nə bacarmır. Çünki artıq öyrəşmişik, anamız bişirsin, biz yeyək. Amma indi baxırsan ki, artıq internet var, sosial şəbəkədə hazırlayırlar, bişirirlər, tez hazırlanan yeməklər var. Və bugün təbii ki, Ramazan ayının gözəl günlərini yaşadığımız üçün yüngül yeməklərə daha çox üstünlük verməlidir, səhorda, eləmi? Bəli, bəli. Yüngül yeməklər ki, mədə boş olur, birdən-birə mədənin qusqaya salmaq olmaz. Ona görə yüngül yeməklərdən yemək lazımdır. Çox vaxt aşbazların özlərinin kəşf etdiyi yeməklər də var. Var, mənim də var. Sizin də var. Ən çox nə, məsəl üçün, şiriniyyatlardır, yoxsa? Yox. Yeməklər. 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 Kebab da var, qazan yeməkdə var. Nə yeniliklər eləmişsiniz, məsələn, kebabda? Kebabda çox yeniliklər var. Ətin yumşaq alınması üçün, yoxsa dadlı alınması üçün? Həm dadlı, həm yumşaq, hər tərəfli. Hamısını da bilirsiniz, amma heç vaxt heç kimə demirsiniz, hə? Yox, yox. Hə, demək demirsiniz ki, kimsə öyrənməsin, elə mi? Yox, demək lazımdır da, yəqin ki, oğluva deyərsiniz. O vaxtı var da, vaxtı var. Vaxtında inşallah deyərik. Çox gözəl. Olsun, olsun Altay müəllim. Yenə mən bir daha söylərəm ki, hörmət tamaşaçılar, bugünkü yəni, sualımız belədir ki, Napoleon tortunun xəmirinin yumşaq alınması üçün orada bir balaca məqam var ki, onu çoxlarımız bilmirik, çoxlarımız bilirik. Bəlkə siz də deyəsiniz, Altay müəllim. Mən bilmirəm də, yəni düzdür, onu redaktorumuz deyəcək, amma siz mənə deyin, görüm. Xəmirin yumşaq alınması üçün nə etmək lazımdır? Nə bilim, onu şirniyyatçılar daha yaxşı bilərlər. Siz aşbaz deyirsə, hər şeyi bilir, onu gedirin, bəlkə siz də bilərsiniz. Yox. Tam bilmirsiniz də, onun sualımıza cavabını. Bilirəm, ancaq axırda deyərəm. Axırda. Yox, cavabını deyin, axırda biz deyəcəyik də, hədi yoxdur. O, ən xəmirin yumuşaq olmağı üçün süd vurmaq lazımdır. Süd? Bəli. Süd vurmaq lazımdır. Deməli, bizim gözəl bahar operatorumuz, çox sevdiyimiz gənc. Xanımımız söylədi ki, soyuducuya qoymaq lazımdır, hə, Bahar? Amma dəqiq bilmirik də, yəni həsini, yoxusunu, düzgün cavabı biz sonda deyəcəyik ki, bu düzgün cavabdır. Və düzgün cavabı səsləndirən tamaşaçımızdan isə Ayıl Şiniyyat evindən 10 manatlıq hədiyə kuponu əldə edəcək. Odur ki, tələsin əzlərimiz, çünki çox dadlı, çox ləziz şiniyyatlar hazırlayırlar Ayıl Şiniyyat evində, müraciət edin. İstədiyiniz şirniyyatları əldə edə bilərsiniz. Yəni, tortlar var ki, özəl günlərdə hər birimiz istəyir ki, dadlı tortlar alaq və dadaq. Hər cür dizaynı da hazırlayırlar. Onda, məlim, siz bax burada yeməyinizi hazırlayırsınız yavaş-yavaş. Mən isə keçirəm studiyamıza. Buyurun. Aha, olsun, işinizdə uğurlar arzu edirəm sizə. Çox sağ olun. Mən isə gedim bizim studiyamıza gözəl xanımımızla bərabər. Çayınızı için, özümüz dəmləmişik. Buyurun, özümüz dəmləmişik. Qəşəng bir çayımızı içirik və Zöhrə xanım, səhər-səhər sizi sevənlərə bir şiir deyirsiniz, sonra gələn SMS-lər oxuyacağım. Gözüm üstə. Gözünüz var olsun, buyurun. Yığılıb yollardan yol çəkən gözüm. Daha sənsizliyə öyrənmişəm mən. Ümidim dağ gəzir xəyalım baxça. Daha sənsizliyə öyrənmişəm mən. Çıxmağa dağı yox, gəzməyə düzü. Köz olub tutulub sevgimin gözü. Çıxmağa dağı yox, gəzməyə düzü. Kör olub tutulub. Eşqimin gözü, alışmır könlümdə eşqimin közü, daha sənsizliyə öyrənmişəm mən.
azdığım yollarda izimi tapdım. Sən çatan ocaqda közümü tapdım. Səni itirəndə özümü tapdım. Bəh, bəh, bəh. Daha sənsizliyə öyrənmişəm mən. Min ağrı, min acı var bəlasında. Sevgim qərq olubdu eşq talasında. Mən də bir daş oldum eşq qalasında. Daha sənsizliyə öyrənmişəm mən. Neçə ümitləri çatdın arzuna, neçə arzuları qatdın arzuna. İstəyim budursa, çatdın arzuna. Daha sənsizliyə öyrənmişəm mən. Bu zöhrə bənzəmir ölü diriyə. Zalım, necə qıydın cavan çürüyə? Dönmək istəsən də, dönmək istəsən də dönmə geriyə. Daha sənsizliyə öyrənmişəm mən. Daha sənsizliyə öyrənmişəm mən. Çox gözəl, çox gözəl şeirdir. Daha sənsizliyə öyrəşmişəm mən. Vay o günə ki, öyrəşəsən də. Yəni, artıq çox gözəl şeirdir Zəhra xanım, həqiqətən də. Allah ürəyinizə sağlıq versin, amma sevənlər heç vaxt ayrılmasın. Mən həmişə deyirəm, iki sevəni ayıran ən böyük günah iş qazanır. Sevənləri ayırmaq olmaz. Əlbəttə, sevənləri ayırmaq olmaz, amma bəzən elə günah sevənlərin özündə də olur. Bəli. Zamanında qədrin, dəyərin bilmir. Hər şey gözəl olacağın anlayır. Peşmançılıq da fayda vermir. Bəli, mən sizlə razıyam. Sonraki peşmançılıq fayda verməz. Ona görə də yüz ölçün, bir biçin, sevdiyinizin əlindən bərk-bərk tutun, bəli. Bir ömür buraxmayın. Doğrudur, bəli. Çox gözəl. Bəli, indi isə Əli Vahid Çaylıdan SMS gəlib, gözəl şairimiz, dəyərlimiz yazıb. Sabahınız xeyir olsun, Xurama xanım. Gözəlliklə dolu olan verilişinizə Təhmiraz müəllim etibarlı qardaşdır, dostdur, gözəl mahnıları ilə bizi sevindirsin. Zöhrə Xəliliyə salamlar olsun. Çox sağ olun. Təşəkkür edirəm. Salam Xurama xanım. Allah sizi qorusun, qonaqlarınızı salamlayıram. Çox sağ olun, təşəkkür edirəm. Bəli, çox gözəl, çox gözəl Əli müəllim şəklinizi atıb sizinlə bərabər uzun müddət yəqin ki dostluğunuz olub, var olasınız. Görürsünüz, xatirədir, hamısını saxlayıb. Salam, sabahınız xeyri olsun, dəyərli Xuraman xanım, qonaqlarınızı salamlayıram. Bugün Astara rayonunun Şiyəkəran kəndində olan Talış torpağının sevilən müğənniləri Yaşar Şair oğlu və onun həyat yoldaşı Samirə xanım nəğməkarın 24 illik yubileyidir. Allah onları sənətdə və həyatda xoşbəxt etsin. Hörmətlə, Elvin Talış Kərgalanlı. Salamlayıram mən də Samirə xanımı və onun ömürgün yoldaşını. Bax, necə bugün, dünən, sabah bax, yaşayırlarsa hər zaman o xoşbəxtlikləri davamlı olsun, toy yubileyləri mübarək olsun, bərabər olsunlar həmişə sevdikləri ilə. Əlbəttə ki, əziz bir gündür, mən də bu əziz gündə əzlərimizin SMS-lərini oxumaq istəyərdim. Samir bizə yazır, salamlayır. Sabahınız xeyir olsun, mən də sizə can sağlığı arzu edirəm. Allah orucunuzu qəbul etsin, söylüyürəm. Hər birinizi, yəni bizə yazan tamaşaçılarımız Nadir bəy yazıb, Elmira xanım, dəyərlimiz, bizim çox gözəl sevdiyim bir xanımdır. Elmira xanım bizi salamlayır. Və təbriklərimiz var. Ülviyyə xanımın doğum günüdür. Onu ürəkdən təbrik edirəm, ona can sağlığı arzu edirəm. Və Altay müəllimi salamladılar, söylədilər ki, bir daha söyləsin, onun tərkibində nə hazırlayır ki, səhurda durub dada bilək. Çox sağ olun, təşəkkür edirəm. Nurani xanım salamlayır və Təhmiraz müəllim sizə bolluca salamlar var. Zöhrə xanımı salamladı. Dedilər, Zöhrə xanım hər gün gözəlləşir. Yeni-yeni həmişə deyil, görürük onu. Çox sağ olsun. Görürsünüz, təzə xoş sözlər insana belə enerji verir, hə? Əlbəttə, səhər-səhər yuxudan duranda insan, görürsən, üz-üzə gələndə evdən qalxırsan, yəni ananı, bacını, kimsə görürsən, sabahın xeyir olsun, deyirsən. Bir təbəssüm olsun da, bəziləri kimi görürsən, səhər-səhər insanı geçsin alır. Çox güzəl. Və o xoş sözündən də istər-istəməz adam
Bəli. Ümumiyyətlə, məsələn, həftəni necə başlayırıqsa, inanın o cürdə bitiririk. Amma yuxudan oyanırsınız. Məsələn, indi hər bir insan ağrısı da var, acısı da var, giley də var, xəstəsi də var. Elə bir insan yoxdur ki, elə biz gülürük. O demək deyil ki, bizdən problem olan insan yoxdur. Hamının özünü çəkə biləcəyi qədər yükü var, ağrısı var. Amma bu o demək deyil ki, biz hər bir insanı yükləməliyik. Düzdür, deyir, dərd dinləmək, hər birimiz bilirik ki, savab işdir. Dərd dinləmək, o insana bəlkə də ola bilər ki, maddi cəhətdən dəstək ola bilməsə də, mənəvi bir xoş söz demək, o insanı elə bir ki, o dərdini deyir, yüngülləşdirir, biri deyir, ağrısını danışır, deyir, necə özümü yüngül hiss etdim, elə bir rahatlandım. Demir, amma biri də var ki, deyir, elə hər gün ağrısın, səni acılıyır. Bir nəfər var, deyir ki, səhər-səhər yerindən duranda, aha, güzgüdə bax, birinci özün özünə sabah xeyir olsun, bəli, deyir. Bəli, bəli. Günün uğurlu olsun, deyir, söhbət elə, özün özünə güzgüdə söhbət elə və hər şey gözəl olacaq, hər şey əladır. Mən bugün ağrımıram, çox bugün hər şey uğurludur və çox gözələm. Hə, heç kim mənim keyfimi poza bilməz. Özün özünə güzgüdə danışırsan. Motivasiya. Bəli. Etmişsiniz səhər-səhər yuxudan oyananda. Sözüm... Bax, məsləhətləriniz yaxşı deyir, əməllər edirsiniz. Ay, çox gözəl dedin. Özün də bilirsən ki, məndə yalan yoxdur. Hə, mən düz. Eləməmişəm. Eləməmiş. Amma mən hər səhər... Amma çalışacağım elim. Unuduram. Unuduram. Unudursan. Yox, səhər səhərində ən azından evdən çıxmamışdan öncə özümüzə çəki düzən vermək üçün bir güzgü aynaya baxırıq da, elə deyil. Mən aynaya baxan kimi o siz dediklərinizi özümə terapiya kimi deyirəm. Mən bugün hər şey gözəl olacaq, işlərim uğurlu olacaq və günüm xoş keçəcək. Bunu mütləq hər birimiz yuxudan oyanan kimi güzgü ilə söhbət edirik. Sonra evdən çıxırsan, sağ-salamat evimə dönəcəm, uşaqlarımı yanında olacam. Yəni, hər birimiz mütləq bunu özümüz üçün deməliyik. Məsləhətimə görə çox sağ ol, amma mütləq... Özüm də əməl eləyəcəm. İnşallah özüm də əməl eləyəcəm. Mütləq, mütləq lazımdır. Deməli, Zührə xanım, digər tamaşaçımızın SMS-ini oxuyum. Təbriklərimiz var. Günay xanım, Zemfira xanım təbrik edirlər. Balakəndən yazıblar bizim digər tamaşaçımız. Sabahınız xeyir olsun. Qonaqlarınızı salamlayıram. Balakəndən yazmışam. Zemfira xanım, biz də sizi salamlayırıq. Çox sağ olun, xoş sözlərinizə görə. Digər tamaşaçımız Fərid bəy salamlayır. Qonaqlarımızı Altay bəy də salamladı. Təmraz müəllim və Zöhrə xanım sizə salamlar söylədi. Minnətdaram sizə. Çox sağ olun. Demək, yazıb arzu kimi bol olam, haq önündə lal olam, vəfası olan yarın qənşərində qul olam. Əlim əlim yazıb, çox gözəl, əlim əlim, elə bədahətən yazırsınız bu şeirləri, çox sağ olun, gözəl şeylərinizə görə minnətdaram sizə. Zöhrə xanım, bax, sizin üçün şairin, məsələn, titulu önəmlidir, yoxsa ki, yazmış olduğu şeirin təsir qüvvəsi? Əlbəttə, şeirin təsir qüvvəsi. Şairlərə titulu xalq verir, oxucular verir. Oxucular verir. Əgər hansısa bir oxucunun dilində sənin bircə misran varsa, yəni o məncə o elə hər şey deməkdir şair üçün. Aha. Bugün bir şair olaraq gözəl kitablar yazırsa, şeirlər yazsa. Bax, oxucularınız çoxdur. Razısınız mı bugünün oxucularına? Sevənlərim çoxdur, onu deyim ki. Amma biraz cəmaatda tənbəllik var. Necə tənbəllik var? Dinləməyi sevirlər, oxumağı yox. Dinləmə, amma biz istəyirik ki, Təmraz müəllimə bir ifa eşidək. Mən bir şey demək istəyirəm ki, həmişə bizdən Allah haqqında söhbətlər, mahnılar istəyirlər. Analar, bəli. Analar. Oruçdan Allah'a mən təbrik edirəm. Anadan başqa dünyada elə bir iş, əvəz edici qüvvələrdir ki, onu yaşatmasın. Biz də onları yaşadar. Bir ana haqqında bir mahnı var. Sözləri musiqisi və sözləri Razım Paşayevindir musiqisi. Sözləri bizim nəğməkar şairimiz Yusuf Nəğməkarındır. Olsun, buyurun, eşidək.
cəhəl ayrılığa ürək düzmür ay ayına bu həsrətə Anamın
xanım, bu mahnını oxumaqda məqsədim o idi ki, indiki gənclərimiz var, ananın, atanın həmişə sağlığında qeydini bilsinlər. Bəli. Sağlığında qiymət versinlər. Doğru. Çünki həyat... Bəzən anadan küsən evlatlar var. Bəli, küsməsinlər. Ananı ziyarət yani etməyən evlatlar bəli. Var. Bəli. Çünki indi görürük bu insanları, ona görə də bu mahnı ağır olmağına da baxmayaraq, bir necə deyir... Bir təsir... ismarıcdır, təsir altı. Bəli, bir hər birinə bir şirəlini... Bütün analarını buradan təbrik edirik. Təzələmək, çox gözəl, təşəkkür edir. Allah bütün anaları qorusun. Bu yerdə Zöhrə xanımı köbrədir. Nə ola? Nə ola zəmanə geriyə dönə? Uşaqlıq həsrəti çəkməyəsinə? Bir qış axşamında işıqlar sönə? Anamın qoynunda qonaq olaydım. Qartopu oynayam şüyəlim, soyuqdan titrəyə dodağım, dilim, soba kənarına ataydım kilim. Anamın qoynunda qonaq olaydım. Dağdan yol salardım dərəni keçib, doğrama yiyərdim ayranı içib, yenə kəndimizə, o evə köçüb, anamın qoynunda qonaq olaydım. Qocalmış görəndə çatılır qaşım, gözümdə durmayır tökülür yaşım. Kaş anam gəncləşə, mən uşaqlaşıb, anamın qoynunda qonaq olaydım. Tənha üşüyürəm gəzdikcə küçə, bilmirəm isinim, bilmirəm necə. Nə ola? Ay Zöhrə, tək bircə gecə anamın qoynunda qonaq olaydım. Anamın qoynunda qonaq olaydım. Can, çox sağ ol. Allah rəhmət Xurum eləsin ananıza. Allah ölənlərinizə rəhmət eləsin. Anamın sağlığında mən ana şeiri çox yazmışam. Amma anam dünyasını dəyişəndən sonra mən bir dənə şeir yaza bilməmişəm. Yəni o həsrəti yaşamaq mənim üçün o qədər çətin. Fəlmanı şiirə düzmək ölümlə bərabərdir. Allah rəhmət eləsin. Allah səbir versin. Ona görə analarınızın qədrini bilin. Bəli, analarınızın qədrini bilin. Valla anadan nə bilim, ötəsi bizi yoxdur. Bizi sevən yalnız analar. Təmənnasız sevən. Yəni çox suallar verirlər bu analar haqqında. Neçə dəfə bu məclislərimizdə elə deyiblər ki, bəs analar haqqında bir söz deyib, bir şey yox. Şeir okuyacağım. Birisi necə təhmiz məlumiyyə, birazdan onu deyəcəm. Her gün həsrətimiz böyüyür. O reklamlardan sonra deyəcəm. Elələr var ki, anası ilə illərlə küsüdü, toyda deyil bir dənə ana mahnısı oxuya. Təhmiz məlumiyyə, o qədər həyatda belə şeylər görmüşük. Gəlin reklamları keçid alaq, sonra söhbətimizi davam edəcəyik. Çox belə görünüşcə, çox gözəl görsənir. Artıq bişmək üzrədir. Hə, bunu tərkibini nəsə də qatdısa? Göbələk vurdum. Göbələk də vurdunuz. Göbələk vurdum, indi axırda biberlərini vuracam. Ancaq elə bil ki, qoymayacam biber tam ölsün. Hə. Biberin elə bil dadı çıxandan sonra yeməyimiz hazır. Bax, mən göbələyi sevmirəm. Göbələyi nə ilə əvəz eləmək olar? Göbələk kartuşka ilə də əvəz eləmək olar. Zövqə uyğun. Zövqə uyğun. Bir daha təkrarlayaq, deməli, səhər-səhər yuxudan oyanırıq. Bunu axşamdan da qaynada bilərik də, tezdən oyanan kimi səhura hazırlaşır. Qaynatmamaq da olar. Elə fileni doğra, jürin formasında, uzun formada doğrayırıq. Yağla qızardırıq, qəşək. Qızarandan sonra yüngül keçib vurdum mən ona. Ondan sonra göbərəyini vurdum. İndi qaldı ki, bu biberlərini vuracam, rəngli biberlərini. Və bizə sıfırıya verməyə hazırdır. Aha. Əsas odur ki, yəni bunu özünüz kəşf etmişsiniz də? Yox, bu yemək var əslində. Prosta hərə bir yolla pişirir. Hərə bir üsulla pişirir. Və bu, mən birinci dəfə də yəni, bax, bu cür yeməyi gördüm. Düşünürəm ki, dadlı olacaq. Bunu tərkiblərini bir də söylürsünüz və qaymağı nə zaman? Qaymaqdır, xamadır. Xama, aha. Birinci fileni pişiririk, filedir. Tərkibi göbələkdir, rəngli biberlərdir, keçubdur və xamalı. Mən bunlardan istifadə edirəm. Yağı nə zaman? Yağı elə fileni qovuranda, bəli, öncədən vururuq. Fileni yağda qovururuq, qovurandan sonra istəsəniz onun ədviyyatlarını qıraqda da pişirib üstünə əlavə eləmək olar. İçində bir yerdə də pişirmək olar.
baxır da zövqə. Baxır zövqə uyğun. Bəli. Çox gözəl. Təşəkkür edirəm ki, bax səhər-səhər bizim xanımlarımıza bu cür tez hazırlanan yemək təqdim edirsiniz ki, bizim xanımlarımız da oyansın yuxudan, səhurda bax bu cür yeməklər hazırlasınlar. Allah hamına orucunu qəbul eləsin. Amin. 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 Siz özünüz necə oruc tutmuşsunuz? İndi yox. İndi yox. Hə, səfərdən gəlmişsiniz. Deyir, səfərdə olanlar olmaz. Amma əsas odur ki, insanlara yaxşılıq edirsiniz. Hə, səhhətinə problem olanlar isə qətiyyən olmaz. Heç kim özünü məcbur edə bilməz. Əsas sağlığınız yerində olsun. Hə. Amma yaxşılıq etmək elə özü də bir ibadətdir. Bəli. Əsas odur. Hə, sizə can sağlığı arzu edirəm və bir daha söyləyirəm ki, əziz tamaşaçılarımız, bugün hazırlanan bax bu yemək səhər-səhər yuxudan oyanan kimi tezdən oyanırsınız və tez hazırlayırsınız. Özünüzü rahat və gümrah hiss edirsiniz. Çünki nə acısı var, nə də duzludur da. Normal bir yeməkdir. Onu bu qaydada eləyib üstünə pendir də vurmaq olar. Hə, onu da əlavə etmək olar da. Pendir də vurmaq olar və elə də yemək olar. Çox gözəl, çox gözəl. Təşəkkür edirəm sizə, amma mən mütləq Şamaxıya gəlməliyəm də. Mütləq, o sizin hazırladığınız kebabdan yeyək görək, o yeniliklər edirsiniz, kəşf etmişsiniz. Bax, orada nələr var, İnşallah. Bizim üçün də maraqlıdır. Amma orada öyrənəcəm, mən işimiz araşdırmasıdır. Görəsən, dadına baxasan ki, biləsən. Sonra deyəcəm, bu təkibində nə var, istərsəməz deyəcəksiniz də. Allah sizi var eləsin. Çox sağ olun. Onda siz davam edin. Mən isə keçim studiyamıza. Buyurun. Uğurlar sizə. Hə, əzlərimiz artıq. Zöhrə xanım, mətbəxlə aranız necədir? Yoxsa sizin o bəzi iş adamları var, deyir ki, mənim köməkçim var, mən özüm heç nə eləmirəm. Mən evin son 5 il olduğuma görə, evin son 5 il olduğuma görə hər şeyin hazırını görmüşəm. İndi necə? Elə indi də Allah bacımın canı sağ eləsin, öpürəm əllərindən. Nə yaxşı bacımız, hər şeyi bizə kömək edir sizə. Roza xanım, kömək edir deyəndə mənim dayağımdır o. Allah nə gözəl, nə gözəl. Roza bacıma mənə çox görməsin, ümumiyyətlə bütün doğmalarım mənə çox görməsin. Amin. Biz çox mehriban ailə, qardaş bacıyıq. Əsas odur. Amma biz bir yerdə yaşayırıq. O, Roza bacımla bir yerdə yaşayırıq. Hə, bacın sizin yanınızda yaşayır. Mən bacımın yanında yaşayıram. Siz bacınızın. Mən bacımın yanında yaşayıram. Demək olar ki, nə bilmək ki, başqa bir aləmdir də. Yəni, onu tanıyan adamlar bilir ki, onun xarakteri nədir. Ürəkdən yanan, hamının işinə qaçan, bütün elə bil, hər kəsin bir problemi, bir sıxıntısı varsa, o insan yaşayır da, onu həll eləməyə çalışır. Evdə də mənim bir qonağım gəlsin, gedəcək, əti çıxardacaq, başlayacaq, onu eləyəcək, bunu eləyəcək. Heç kim, misal üçün, gözləmir ki, bir xahiş eləyəm, bir boynuma bükəm ki, qurban olum, nə ola bir yemək bir şey. Bəs özünüzün, bax, özünüzün məsələn, olur da hər bir insanın, bir, ya ola bilər ki, aş bişirə bilərsiniz, ola bilər ki, soğuz eləyəsiniz. Yox, bişirə bilirəm, daha öndə onu da hər dəfə deyəndə deyirlər, nə yaxşı kəlindən birdən işlər, onu da yeyir. Xaşıl. Onu da bayraq eləyim sən əlində. Yox, şirniyyatlar zadlar da eləyə bilirəm. Xaşıl olsa onunla belə hazırlayırsınız. Onunla hazırlanır. Buğda ilə də hazırlayırlar. Dəyirman unu ilə. Dəyirman unu ilə daha gözəl olur. Düzdür, mazun unu ilə də olur, amma dəyirman unu ilə daha gözəl olur. Düyünlə də? Düyünlə, südlü sıyıq olur, şamaxıllar eləyir, sıyıq deyirlər, xaşıl. Vallahi, mən birinci dəfə deyişirəm, çünki biz... Alpay müəllimin öz kəşfləridir o, yəqin. Bilirsiniz nəyə görə dedim? Aha. Biz şeydən, nədir, didərgin düşüb gələndə vətəndən, Şamaxılların evində kirayədə yaşadıq bir müddət. Onlarda biz süddaş bişirirdik, süddaşı duru eləyirdik də. O südlü sıyığı Şamaxıllarda gördük ki, onlar qatı bişirir, ortasını da çalalırlar, yağ əridib tökürlər. Bizlərdə də xaşıl el olur, xaşılır, çalalıb, yağ əridib tökürlər. Onu mən Şamaxıllarda gördüm ki, südlü sıyıq deyil. Amma əslində xaşıl dəyirman unundan olur, bir də onun içinə yarma da vuranlar olur. Yarma. Hə, yarma ilə. Onu da cürbəcür bişirirlər. Bəzi adamlar eləcə suda çalır, bişirir. Mən süddə eləyirəm. Südlə suyun qarışığında eləyirəm. Bəzən də eləyirlər ona. Əlbəttə. Bəzən də kəkli yotun dəmləyirsən. Kəkli yotun dəmləyib, onun suyunu süzüb, o kəkli yotunun suyunda xaşıl çəkirsən. Hətta onu bir dəfə o sizin kəşfiniz olar. Gözəl olur. Hər bir insanın öz kəşfi var da yemək bişirənlərdə. Gözəl olur. Yəni, onu
sözün düzü mən anamdan eşitmişdim ki, çəkli otu suyunda dəmləmək. Dəmlirsən, onun suyunda da bişirirsən. Çox dad gözəl olur. Eləmişəm də doğrudan da mükəmməl çox bir şey. Yəni bacardığımız xaşıldı. Yox, bəzi yeməklər bacarıram. Mən ancaq ki, özümü mətbəxə verməyi sevmirəm. Mətbəxdə bircə xəmir. İndir gəlin gətirəsiz, Allah qoysa inşallah xeyirli Allah, olsun. Gəlin də özümə, gəlin də özümə oxşuyubdur. Çox sağ ol. O da bacarmır. İndi gəlin qaynana nəsə ələlə verib bir şey ortalığa çıxardacağıq inşallah. Öyrənəcək. Öyrənəcək. Hansımız öyrənmişik ki, hansımız bilmişik ki, bundan sonra hə, yavaş yavaş. Bircə xoşbəxtçilik olsun. Əsas mən hər zaman demişəm, üzündən, gözündən o təbəssüm əksik olmasın. O qapıdan içəri girəni gülə-gülə qarşılasan, nə bilim, o süfrəyə gətirib düzdüyün bir o qədər önəmli olmayacaq. Onu gülə-gülə, pendir, çörək qoy süfrəyə, amma gülə-gülə. Əsas odur. Bilsin necə də, harada olursan o təbəssüm insana bir enerji ötürür də. Çünki, məsələn, işdə də olsun, mağazaya gedirsən, məsələn, alış-verişə gedirsən, baxırsan onun üzündə təbəssüm varsa, sən ondan nəsə alıb getmək istəyirsən. Yox, biraz belə aqresiv, ona görə deyirəm, satıcılar da işə qəbul edəndə, heç olmasa onlara insanlarla davranış qaydalarını öyrənməlidir. Mən malımı satım, bitsin, getsin deyil. Yəni, insanlarla davranışı çox insan bilmir. Bir təbəssümlə istəyirsən, deyirsən ki, qoy bununla bir gözəl alış-veriş edin. Bəzən gedirsən, misalsın, elə satıcı ilə rastlaşırsan ki, bəyəndiyin nəysə varsa onun o simasından üz döndərib çıxıb gedirsən ki, yəni, məndə də çox olub da ki, bəyənmişəm, istəmişəm də, misalsın, bir qeynəsən, baxasan da göz günün qabağında, görürsən onun davranışı o deyil, artıq səbrim çatmır. Əslində, satıcı müştərinin nazını çəkməlidir də, bəzi satıcılar var ki, müştəri az qarı onun nazını çəksin. Amma bəzi satıcılar da var ki, siz demişən, adam... Deyir, buradan almamış getməyəcəm. Almamış getməyəcəm, yəni onun o gülər üzünə görə çəkdiyi əziyyətə qiymət vermək istəyirsən. Bəli, mən hamı bilir ki, mən Sarinadan geyinirəm. Həqiqətən orada o, insanı o qədər gözəl qarşılayırlar. Hər kəsi, məsələn, baxırsan ki, insan oradan alış-veriş etməmiş Sumqayıtda yer. Sarinada toy geyimləri var mı? Hə, Sarinada hər şey geyim, ziyafət geyimləri var, çox gözəldir. Müraciət edə bilərsiniz. Doğrudan orada insanı o qədər gözəl qarşılayırlar ki, alış-veriş etməmiş, getmək istəmirsən. Mən apararsan. Hə, mütləq apararam sizi. Nə istəsən, seçim edə bilərsiniz. Son zaman, bugün, dünən, bugün çox gözəl geyimlər var. Özə ziyafət geyimləridir. Elə məhz sizin ölçünüzədir. Müraciət edə bilərsiniz. Hə, bax, bəzən deyirlər ki, mən olduğum kimiyəm. Xasiyyətim isə heç zaman dəyişmir və amma rəftarım qarşımda olan insana görə dəyişir. Bax, belə bir deyim var. Doğru deyimdir. Doğru deyimdir. Doğru deyimdir. Mən də dəyişən adam deyiləm. Məni necə tanıyırsınızsa, yəni 10 il bundan öncə də buydum. İndi də buyam bir balaca dəyişdiyim nə olub, o vaxtlar daha çox utancaq idim. Çox utancaq idim. Yəni gəncliyimdə çox utancaq idim. Və o qədər utancaq idim ki, fikrim axıra qədər çatdıra bilmirdim. Cümlənin yarısında qızarırdım. Sən bilməzdin ki, gələcəkdə şair olub fikirlərimi deyəcəm, ha? Bəli, onu düşünmürdüm. Mən uşaqlıqdan yazıram, amma düşünmürdüm ki, haradasa efirə çıxaram, haradasa şeirlərimi... Bu qədər sevilərəm. Bəli, bu qədər sevilərəm, şeirlərimi söyləyərəm. Yəni, bu, elə bir ki, zaman-zaman... Təcrübədən irəlimi gəldi, daha çox efirlərəmi çıxdım, ona görə artıq örgəndim. Bəzə də mühit insanı dəyişir, düşdüyün mühit. Bəli, düşdüyün mühit də insanı dəyişir. Yəni, dəyişən bir balaca, yenə də utancağım, amma danışa bilirəm artıq fikrimi çatdıra bilirəm. Mən sizə razıyam. Utancaq deyəndə, indi o utancaqlıq hissi insanlara məxsusdur da. Görsünüz, məsələn, insanlarla... heyvanlar arasında fərq var. Heyvanlarda utancaqlıq hissi yoxdur. Amma insanlarda o abur var, həya var, utancaqlıq var. O da hamıda yoxdur qadın. Yəni də hamıda olmasa da, biz demək hamıda var. Amma həya gözəl şeydir. Xanıma həya yaraşır. Danışıq, geyim, davranış, qarşına gələn insanla həm söhbətin, kimin sevinə gedəndə. Bilirsiniz necədir? Hər bir an, hər bir an o mədəniyyəti, ondan sonra o həyanı göstərir. Məsələn, birini bir hədiyə alırsan, istəyirsən onu o qədər gözəl təqdim edəsən, onu elə gözəl qablaşdırasan ki, bəlkə də, məsələn, cüzi bir hədiyə deyə, amma onun qablaşdırması və onu təqdim etmək gözəl bir şeydir. O da o özü də bir mədəniyyət, o özü də bir insanda o mədəniyyəti təqdim etməkdir qarşı tərəfə. Doğru, Xurama xanım, istəyir xanım olsun, istəyir bəylərimiz olsun, sambal başqa bir şeydir. Sambal, bəli. Sambal... O deyil, insanın çəkisi görünüşündən bilinir. Təbii ki, eylədir, təbii ki, sambal, insan...
özü özünə qiymət verməsə, kənardakı ona qiymət verməz. Əlbəttə, mən sizlə razıyam. Çox düzgün vurğulayırsınız. Və insan özü məcbur eləməlidir qarşısındakına ki, mənə hörmətlə yanaş. Hörmətlə yanaş. Amma o hörməti qazanmaq da lazımdır. Təbii ki, sən qarşındakına hörmət... Mən sizi özümü sevdirə bilmərəm. Yox, bax, indi Xuraman xan, haqlısınız. Mən sizə hörmətlə yanaşsam, siz mənə hörmətsizlik edə bilərsinizmi? Xeyr, o da insan özünün asılıdır. O da mənim özümə qoyduğum hörmətdir. Nə tökərsən aşına, o da çıxar qaşığına. Yəni, hörmətlə yanaşmalısan ki, məcburən sənə hörmət eləsinlər. Səni sevsə də, sevməsə də, sən də məcbur deyilsən hər kəsi sevməyə, amma sevmirsən deyin, hörmətsiz yanaşa bilmərsən ki, ona bir hörmətlə yanaşmalısın. Çox düzgün, amma bəzəni sevilmiş kimi göstərənlər də var. Allah belələrindən uzaq eləsin bizi. Yox, sevilmiş kimi göstərmək başqa bir şeydir. Təbii ki, Allah belələrindən uzaq eləsin. Amma ki, insansam, sevmirsən, xoşun gəlmir, yəni münasibətin yoxdur. Sədd saxla. Bəli. Sədd saxla. Sədd saxla. Hörmətini göstər, böyükdür böyük kimi, kiçikdir kiçik kimi, hörmətini göstər, uzaqdan sağlam. Amma sədd saxla. Bəli. Təhməz müəllim, siz nə düşünürsünüz? Bəzən deyirlər ki, mən olduğum kimiyəm, xasiyyətim heç zaman dəyişmir, amma rəftarım insana görə dəyişir. Sizcə? O qarşıda olan adama görə dəyişir də rəftarım. Aha. Baxıb görsək ki, sən deyən adam döyür, özündən çox razıdır. Mən elə adamları heç bir vaxt qəbul edəmirəm. Mən də çox sevməmişəm. Çünki baxırsan ki, indi tanışlarımız çoxdur da, sənətkarlar arasında da var. Bəli. Özünü elə aparır ki, güya bundan başqa burada heç kim yoxdur, bundan başqa sənətkar yoxdur. Bəli. Onu elə adamlarda da mən xoşum gəlir. Bəzən Təhmraz müəllim, elə insanlar var ki, görünüşü elədir. Elə bilirsən ki, bu özün çəkir. Amma yaxınlaşanda, söhbət eləyəndə, yaxınlaşanda görürsən ki, bundan da sadəsi yoxdur. O qədər ürəyə təmizdir ki, amma bunun vidu budur da. Vidu olaraq mən sizlə razıyam. Elə vaxt olur ki, insana baxır deyək, sən ona yaxınlaşa bilərsən. Mən kimsəyə bir böyük görsənərəm. Misal üçün, baxarlar ki, Təhmraz müəllimdir da. İntəsin, mən öz aləmimdə, cavanlığımda necə olmuşamsa, yəni uşaqlıq dövründən başlayıram da, çalışmışam ki, mənimlə yaxınlaşan insanlara mən həmişə hörmət edeyim. Hörmət və yana. Yəni, dostluq edeyim. Onunla bir oturum, bir durum. Yeri gələndə görüb, yaxşı söz deyirsə, o sözü eşidim. Biz nəyə lazımdır insanları qırmaq? Nəyə lazımdır? Düzdür, biz həmişə deyirik, mütəmadi olaraq xoş sözlər deyək, qəlb qırmayaq. Amma siz nə də razıyam? Bu ömür o qədər qısadır ki. Xuraman xan, kimisə qəlbinə bilməyərəkdən dəysəm belə, insan özü də qəlbindən qırılır. Onun o könlün alana qədər, gör nə qədər imtiham verirsən, əlbəttə o vicdan əzabı başqa bir şeydir. Mən aləmimdə elə bil imtiham verirsən o insanın qəlbini almaq üçün. Doğrudur. Sən hamı görürsən verilişə baxır, bu sabah verilişinə. Baxanlar hamısını mən bir daha təbrik edirəm ki, sağ olsunlar ki, bu veriliş canlı olaraq gedir. Hamı deyir ki, Xuraman xanım, maşallah, gülür, danışır. Qıraqdan eşidirik də bunları. Bu insanın özündən çox şey asıldı. Ona görə də insan sevilmək üçün bir az sadəlik olmalıdır. Bəli. Mehribansılıq olmalıdır. Kimsə eşitməlisən, istər kiçik, istər böyük. O da maşallah. Həyatı başa düşən insanlar da hamısında var. Çox gözəl, bəli. Allah ilə nərzə rəhmət eləsin, rəhmətli babamın həmişə bir misalı var idi. Deyirdi ki, ağası nə qədər bar verərsə, başın o qədər aşağı əyər. Amma o dövrün misalıdır da. Amma indi belə deyil. Ağac nə qədər bar verir, baxırsan ki, bir az da deyir özünü yüksəklikdən tutur. Amma hər bir insan bilməlidir ki, o deyir, Allah insanı ucaldır, ucaldır. Görür ətrafdakılarla necə münasibətdir. Məsələn, bugün səni mən ucaldım və ucaldan zaman sənin əlindən tutub o pləkənləri yavaş-yavaş sənə dəstək olan insanlar var. Sən onlara artıq elə baxırsan ki, elə bilə öz başına bu pləkənlər, uğur pləkənlərini sən çıxmışsan, əlində cibində. Elə deyil. Yəni, o insanları biz dəyərləndirməliyik ki, çünki o yuxarıda olduğun kimi zirvədə, oradan anındaca yerə də yıxıla bilərsən və o zaman sənin əlindən tutub uğur pləkənini səninlə bərabər qalxan insanlar artıq sənə kömək eləməyəcək, yəni əlin boşa düşəcək. Ona görə də insanlar hər zaman sənə kim dəstəkdirsə, kim sənin könülünü alırsa, kim sənin pis günündə yanındadırsa, o insanları heç bir zaman unutmamalıyıq. Bax, deyirək ki, musiqidə ritim, rəssamlıqda ləkələr, ədəbiyyatda isə sözdür. Yəni, bu fikirə münasibətinizi buyurun deyin, Zəhra xan. Çox doğru buyurublar. Ədəbiyyatda təsəvvür eləyin, Xuraman xan, danışdığımız söz eyni sözlərdir də.
biz əlavə söz artırmamışıq, əlavə söz yaratmamışıq. Amma o sözleri muncuq kimi ipə düzüb, şiir şəklində ortalığa çıxartmaq özü bir möcüzədir deyərdim. Yəni bunu da Allah Taala hər kəsə nəsib etməyib, hər kəsə qismət etməyib. Eləcə rəssamlığı, eləcə musiqini. Musiqini də hər adam, mən musiqi bəstələyə bilmirəm. Mən şiir yaza bilirəm. Amma musiqi bəstələyən də o da öz ruhun köçürür. Bəli. Notlara köçürür. O sözlərə uyğun köklənir sözlərə, köçürür musiqiyə. Və onu avazla oxumaq o da ürəkdən gəlir. Bəli, hər şey ürəkdən, hər şey ürəkdən gəlir. Və rəssamlar rəssamlarla şairlərin təsəvvürü demək olar ki, eynidir. Rəssam düşündüyün tablolara çəkir, şair düşündüyün misralara döndərir. Biri fırçadan, biri qələmdən yararlanır. Bəl. Çox gözəl, təşəkkür edirəm. İndi isə Təhmiraz müəllimin ifası ilə proqramımızı davam edək. Buyur, Təhmiraz müəllim. Yazdı bak bana.
İsmail yazdı bak bana. Dağların boynunda, dağların boynunda güzel gebe, güzel gebe. Teşekkür ederim, teşekkür ederim. Qəbələ cəmaatı da təbrik edirəm. Bayramları mübarək olsun. Çox gözəl, minnətdarım sizə. Var olasız bəy simislərimizə nəzər salaq, doğum günləri olanları təbrik edim. Səbinə xanımın, Səbinə xanım Şabrandan yazır sizin fanatınıza. Bugün doğum günüdür. Təbrik etməyinizi xahiş edirəm. Səbinə xanım, sizi təbrik edirəm. Sizə can sağlığı arzu edirəm. Qadın xoşbəxtliyi arzu edirəm. Bütün arzularınıza çatasız. Əlbəttə ki, hər birimizin ürəyimizdə göyərtilərimiz, arzularımız var. Bəzən həyata keçirə bilmirik. Amma mən isə arzu edirəm ki, bütün arzuların həyata keçsin. Hər kəsin. Hə, sabahınız xeyir olsun, Xuramma xanım. Qonaqları salamlayıram. Şairəmizə çoxlu salamlar. Öz xasiyyətimi heç kimə arzu etmirəm. İnadından dönməyən adam, tez küsən adamam. Ülvi yazıb. Hə, elə o xarakter məndə də var, tez küsənmə, incimək. Amma sonra da unuduram hər şeyi. Elmira xanım salamlayır və bugün doğum günü olan qızını təbrik edir. İlahəmin bugün doğum günü mən də təbrik edirəm. Ona can sağlığı, uzun ömür arzu edirəm. Təbriklərinizi yazın, mən isə səsləndirəcəm. Digər SMS-imizdə. Sabahınız xeyir olsun, Günay xanımdır. Sizi salamlayıram, qonaqlarınızı salamlayıram. Mən də sizi salamlayıram. Sabahınız xeyir olsun, dəyərli Xuramma xanım. Qonaqları salamlayıram. Lənkərandan salam var. Dəyərli qonaqlarınıza Cəmil Lənkərandan yazıb. Çox sağ olun. Minnətdaram hər birinizə. Hə, digər deməli Familə xanım salamlayır bizi. Çox sağ olun. Sabahınız xeyir olsun əziz insan. Necəsiz? Sizləri salamlayıram. Yeznəmiz İmranı təbrik edirəm. Rəhman yazıb. Biz də təbrik edirik yeznənizi, İmranı. Uzun ömür can sağlığı arzu edirəm. Təbriklərimiz çoxdur. Bugün doğurda, ümumiyyətlə, aprel ayı doğum günü olanlar daha çoxdur. Bugün də baxıram, dünən də elə idi. Aprelin biri də doğum günləri çox idi. Lənkəraman digər tamaşaçımız Səma xanım salamlayır bizi. Salamlayıram hər birinizi. Cəmilin deyir doğum günüdür. Mən də onu təbrik edirəm. Uzun ömür, can sağlığı arzu edirəm. Bütün ailələrə birinci can sağlığı, canımız sağlam olsun, hər şey gözəl olacaq. Xəlilov salamlayır bizi. Qonaqlarımızı Zemfira xanım salamlayır. Daha sonra Xuramma xanım bugün iki qardaş deməli. Bugün ikinci Qarabağ qazisi Murad qardaşımın doğum günüdür. Sizin veriliş vasitəsilə təbrik edirəm. Hörmətlə Cəmil yazıb. Biz də təbrik edirik. Allah bütün qazilərimizə şəfa versin. Allah bütün bizim şəhidlərimizə, torpaqlarımızın uğrunda canlarını fəda edən şəhidlərimizə isə rəhmət eləsin deyirəm. Və indi isə hörmət tamaşaçılarımız reklamlarımızın vaxtı, zamanıdır. Keçid alaq reklama, daha sonra buradayıq. Diqqətiniz bizdə olsun. Hə, əzlərimiz proqramımızı yekunlaşdırırıq və yeməyimiz də hazırdır. Hə? Mənim, indi başlayaq. Yeməyimiz hazırdır. Aha. Biz də süfrəyə atırıq.
Nuş olsun. Nuş olsun. Göz haqqınızı halal eləyin, hörmət tamaşaçılarımız. Çox gözəl hazırlanıb. Səhər-səhər yuxudan oyanan kimi, hətta axşam iftara da hazırlaya bilərlər də. Yəni yüngül hazır. Yüngül, rahat, rahat yemək. Çox sağ olun, ata mənim minnətdaram sizə. Turqutun bugün doğum günü, onu təbrik edirəm. Efir vasitəsin yeznənizdə, səhv etmirəm. Hə, həm bacım oğludur, həm. Bacın oğludur, həm də yeznəndir. Mən Turqutu efir vasitəsi təbrik edirəm. Doğum günü mübarək olsun. Ona can sağlığı və yeri gəlmişkən bizim gözəl şairəmiz Zöhrə xanımın da doğum günüdür. Onu ürəkdən təbrik edirəm. Ona can sağlığı arz edirəm. Çox sağ olun. Sabah yenə görüşərik sizlə. İnşallah. Olsun, minnətdaram sizə Zöhrə xanım. Yeri gəlmişkən yadımdan çıxmamışdı da təbrik edirəm doğum gününüzü. Təşəkkür edirəm. Həm doğum günüm. Sabah doğum gününüzü. Sabah da, hə. Təşəkkür edirəm minnətdaram Ramazan xanım dəvətiniz üçün. Buyurun. Hə, biz də təbrik edirik. Bir də eşitdim ki, o deyil, adət ənənə ilə oğlunun bir xeyir işinə də başlayırsan artıq. Hə, inşallah dediyim kimi ayın 25-i toydur. Allah xoşbəxt eləsin. Çox sağ olun. Ancaq ayın 14-ü İsmayıllıda Zəngəzur istirahət mərkəzində Allah qoysa gözəl bir xeyir iş olacaq. Xeyir iş təbrik olacaq. Edirik, təbrik edirik. Köhnə adət ənənə ilə orada həyata keçirəcək. Təbrik edirik. Xoşbəxt olun. Təbrik edirik. Minnətdaram sizə bütün evlərdə körpələrimiz olsun. Yəni Ramazan ayıda dualarımız bol edək və Allah hər bir evdə də valideynlərimizin o toylu büsatlı gününü nəsib etsin evlatlarının. Mən bir təşəkkürüm də var. Geyinmə görə Salina mağazamıza təşəkkür edirəm. Çox gözəl geyimlər, ayaqqabılar, çantalar, nə istəsəniz müraciət edə bilərsiniz. Bugünlük ayrılıram. Qismət olsa sabah yenə görüşünüzə gəlib günaydın deyəcəm. Sonda isə Təmrəz müəllim ifası ilə həlləllik. Buyur Təmrəz müəllim. Çox gözlədim, gec gəlmişdi, nə gizlədim. Gəl qol-qola gəzək dedim. Gəl qol-qola gəzək dedim. Nişan göndər, sonra dedi. Nişan göndər, sonra dedi. Nişan göndər, sonra dedi. Nişan göndər, sonra dedi. Dedim sinəmə çəkmə da, dedi yolda tel nişantaya. Dedim sinəmə çəkmə da, dedi yolda tel nişanta. Dedim gəlim sizə nə var, nişan göndər sonra dedi. Dedim gəlim sizə nə var, nişan göndər sonra dedi. Nişan göndər sonra dedi. Sevən gecmi gələr, dedi qoxdum anam bilə. Dedim qəlbim nə vaxt gülər. Dedim qəlbim nə vaxt gülər. Nişan göndər, sonra dedi. Nişan göndər, sonra dedi. Nişan göndər, sonra dedi. Nişan göndər, sonra dedi. Dedim rəhm eylə, dözmürəm mən. Dedi dözər, eşqə düşər. Dözər, eşqə düşər. Dedim tutum əllərindən. Nişan göndər, sonra dedi. Dedim tutum əllərindən. Nişan göndər, sonra dedi. Nişan göndər, sonra dedi. Nişan göndər, sonra dedi. Thank you.
Yağmurlar buranda titremesin. Senin sevgin benim sevgim. Yarı yolda büdremesin. Senin sevgin benim sevgim. Bize sadık gereydi bir temiz mehabbet gereydi. Işıklı bir geleceğidir. Senin sevgin benim sevgim. Koymayak ki göze gelsin, dile düşüp söze gelmesin. Bir gün senle bize gelsin. Senin sevgin benim sevgim. Sinema çekmeden dedi yolda tel nişanta. Dedim sinema çekmeden dedi yolda tel nişanta. Dedim gelin size ne var nişan gönder sonra dedi. Dedim gelin size ne var nişan gönder sonra dedi. Nişan gönder sonra dedi. Nişan gönder sonra dedi. Nişan gönder sonra dedi.